Salam uşaqlar. Mən Emoşem Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Yaqut Səbxanova. Mən bu gün sizlə cümlə üzvləri, cümlə üzvlərində olan bəzi vacib qeydlər haqqında danışmaq istəyirəm. Ən birinci uşaqlar gələk başlayaq nədən? Mübtadadan. Mübtadada bizim hansı vacib qeydlərimiz ola bilər? Mübtadada biz nələri deyə bilərik məsələn? Bildik ki, dediyimiz kimi uşaqlar kim, nə, hara bu suallara cavab verdi. Daha sonra mübtada adlı halda olan sözlər və birləşmələrlə ifadə olundu. Dediyimiz kimi kim, nə, hara bu suallardan birinə cavab verir. Mübtadanın ifadə vasitələrinin biz rəngarəng olduğunu dedik. Yəni ki, fe'li bağlama tərkibləri, daha sonra təsriflənən fe'llər istisna olmaqla digərlərindən ifadə oluna bilirdi. Bura qədər rahatdır, bura qədər hər şeyi demişik. Biz mübtadada qarışdırdığımız məqam ora, bura, irəli, geri. Bu tipli sözlərin həm zərfli, həm də mübtada kimi düşünülmək məqamı var. Bu zaman nə etməliyik uşaqlar? Məsələn deyirəm ki, irəli görünür. Görünür. Hara? İrəli. Bir də deyirəm, irəli get. Get. Haraya? İrəliyə. Bu zaman isə biz nə edirik? Demək, zərfliyin xəttini çəkirik. Biz əgər buna ya-ya şəkilçisini artırırıq. Daha sonra a-ə, ya-ya və haraya sualını veririk. Əgər bu suala cavab verirsə, hər ikisində bu halı təkrarlayırıq da, belə deyim. Belə deyək. Əgər bu suallara ya-ya şəkilçisini qəbul edib, haraya formasında suala cavab verirsə, bu zaman biz rahatlıqla ona nə deyəcəyik? Biz o zaman ona zərflik kimi yanaşırıq. Əgər nümunəmizi göstərək, irəliyə görünür və yaxud da haraya görünür bu tipli suallara cavab vermək olmadı ki, buna isə nə deyəcəyik? Buna isə mübtada kimi yanaşırıq. Yəni bu məqamı yadımızda saxlayaq. Ya-ya şəkilçisi, bir də haraya sualı. Əgər bərpa oluna bilirsə, zərflik kimi, bərpa oluna bilmirsə, mübtada kimi götürməliyik. Yəni bu ortaq məqamlara diqqət eləmək lazımdır. Daha sonra uşaqlar bizi xəbərdə də belə vacib məqamımız var. Xəbərdəki vacib məqamımız nədən ibarətdir? Orada da biz belə bir söz demişik danışanda xəbər haqqında sizlə. İndi onu bir daha sizin yadınıza xatırladım. Biz demişik ki, ümumən fe'li xəbərlər sadə cümlə üzvüdür. Yəni fe'li xəbərləri biz həmişə sadə deyə qruplaşdırmışıq. Yəni mürəkkəb fe'li xəbər rast gələ bilmərik Azərbaycan qrammatikasına görə. Daha sonra biz demişdik ki, sizlə fe'li xəbərlər təsriflənən formalarla ifadə olunur. Çox vaxt bunu qarışdırırıq nə ilə? Frazeoloji birləşmələrlə. Yadınızda saxlayın ki, frazeoloji birləşmələr əgər təsriflənməyən formalarda məsdər, fe'li sifət bu şəkildədirsə, biz ona ismi xəbər kimi. Əgər xeyr, təsriflənən formaların şəkilçilərini, yəni şəkillərin şəkilçilərini qəbul edirsə, bu zaman isə ona nə deyirik? Fe'li xəbər deyirik. Məsələn, deyirəm, onun ağlı başına gəldi. Nə etdi? Gəldi. D, di, duydu, şöyle keçmiş zaman şəkilçisini gördünüz orada. D, di, duydunu gördünüz. Deyəcəksiniz ki, bu nədir? Bu fe'li xəbərdir. Amma deyirəm ki, onlar ağlı başına gələnlərdir. Ən şəkilçisini gördünüz. Bu nədir? Bizim fe'li sifət şəkilçimizdir. Bu zaman isə nə deyirik? İsmi xəbər kimi yanaşırıq. Yəni, biz onun ifadə vasitəsinə görə növünü də fərqləndirə bilirik. Bir də xəbərdə bir belə xüsusiyyətimiz var. Onu da yadımızda saxlayaq. O da bizim həmişə yadımızda qalsın. Qarışdırmaq məqamlarımız aradan çıxsın. Uşaqlar, yadınızda saxlayın ki, maqmək bizim məstər şəkilçimizdir. Məstər şəkilçisindən sonra üstə gələk istəmək, bilmək, başlamaq. Yəni bu sözlərdən hər hansı biri maqmək şəkilçisindən sonra işlənsə, biz bunları bir yerdə, həmin sözlə bir yerdə fe'li xəbər kimi götürürük. Fe'li xəbər. Nümunə ilə əsaslandıraq. Məsələn, deyirəm ki, o
dəqiqə elə nümunə yazım ki, sizin üçün rahat olsun. Məsələn, Ayxan dərslərini oxumağa başladı. Uşaqlar, belə bir nümunə yazdım sizə. Mən sizə dedim ki, maq şəkilçisi üstəgələk bu istəmək, bilmək, başlamaq. Bunlardan hər hansı biri ola bilər. Problem deyil, yəni. Bu üçündən hər hansı biri gələ bilər. Bu sxemi gördükdə siz hamısını bir yerdə feili xəbər kimi götürürsünüz. Özdə necə feili xəbər olacaq? Feili xəbəri mürəkkəb olmur. Deməyin ki, ay müəllim, 2 dənə sözdən ibarətdir. Nə olsun? Biz feili xəbərdən mürəkkəblik deyə bir şeydən danışmamışıq. Bu sadə feili xəbər olacaq. Oxumağa başladı. Kim? Ayxan. Nəyi? Dərslərini. Bax, sizin təhlil sxeminiz bu halda düzdür. Siz belə deməyin ki, bu tipli nümunələrdə müəllim məstər tərkib əmələ gətirib. Tamamlıq yerində tərkib əmələ gətirir. O ifadə səhvdir artıq. Sizin təhlil sxeminiz oxumağa başladı. Başlamaq sözü. Daha sonra nəyi? Dərslərini. Kim? Ayxan. Bu şəkildə qruplaşdırmalısınız. Gedəcək. Daha sonra bizim təyinlə bağlı maraqlı məqamımız var idi. Onu da mən dönə-dönə xatırlatmışam dərslərdə sizə. Bu məqamı yenə izah edirəm. Uşaqlar, bu kimi tək-təki qoşmaları ilə bağlıdır. İndi onu da yazaraqdan izah eləyək. Yadınızda həmişə qalsın ki, kimi, tək, təki. Bu qoşmaların üstə gəldim. Yəni təkrar yazıram da, 3 dəfə təkrarən qeyd eləmirəm deyə belə. Üstə gəldik, deməli, sifət. Nə olacaqdı bu? Zərflik vəzifəsində çıxış eləyir. Məsələn, nümunə deyirəm. Deyirəm ki, anası kimi gözəldir. Deyirsiniz, necə, nə tərzdə gözəldir? Zərflik və yaxud da feil gələk üstünə. Anası kimi işləyir. Necə işləyir? Nə tərzdə işləyir? Yenə də tərzimizi bildirdi bizim. Tərz hərəkət zərfliyi. Bir də isim gəlirəm. Məsələn, deyirəm ki, anası kimi müəllimdir. Necə müəllimdir? Artıq ismi təyin elədiyinə görə bu olacaqdır bizim təyinimiz. Bu məqam da bizim yadımızda qalsın. Bu məqamın da üstündən keçdik. Daha sonra başqa bir sizə vacib bir qeydi xatırlatmaq istəyirəm. O da nə ilə bağlıdır? Biz sizlə demişik ki, ümumən cümlə üzvlərini təyin edəndə. Uşaqlar, müstəqil təyin götürüb götürməmək məsələmiz o hansı idi? Bax, məsələn, belə bir nümunə işlədirəm sizə. Deyirəm ki, Cavadın yeni dostu gəldi. Sizə cümlə verdim və deyirəm ki, müstəqil xəbər varmı? Deyirsiniz ki, müəllim, xeyr, yoxdur. Gəldi. Kim gəldi? Cavadın yeni dostu. Birləşmə hamısı bir yerdədir. Siz buradakı yeni sözlə müstəqil təyin kimi yanaşa bilməzsiniz. Çünki söz birləşməsinin daxilindədir. Və yaxud da deyirəm ki, yeni uşaq gələndə. Mən də oradaydım. Mən də orada idim. Aha. Deyirsən, burada mən sizə sual verirəm. Mən bunu səliqəli yazaq. Aha, mən sizə sual verirəm uşaqlar. Deyirəm ki, sizdə müstəqil təyin varmı? Deyirsiniz, müəllim, xeyr, yoxdur. Çünki feili birləşmənin önündə gəlib. Feili birləşmənin önündəki təyinə biz müstəqil təyin kimi yanaşmırıq. Sual verirsiniz. Mən də oradaydım. Nə zaman? Yeni uşaq gələndə. Hamısı bir yerdə feili bağlama tərkibi. Hamısı bir yerdə zaman zərfliyi kimi çıxış edəcək. Bu məqam da yəqin ki, yadımızda qaldı. Amma ismi birləşmənin önündə gələndə, məsələn, deyirəm ki, yeni tələbə yoldaşım. Tələbə yoldaşım gəldi. Hansı tələbə yoldaşım? Yeni tələbə yoldaşım. Deyirsiniz ki, bu halda ismi birləşmənin qarşısındakı təyini mən müstəqil təyin kimi götürə bilərəm. Amma yuxarıdakı iki nümunəmizdə bizim təyinimiz istifadə edilməyib. Bu məqamlar yadımızda qalsın. Daha sonra burada hansı məsələ qaldı? Zərfliklə bağlı bir iki məsələyə də toxunmaq istəyirəm və ondan sonra fikirlərimizi yekunlaşdıraq. Uşaqlar, zərflikdə siz bilirsiniz ki, ən çox bizi qarışdıran məqam
Səbəb və məqsəd səhvlikləri olacaq. Nəyə görə bizi səbəb-məqsəd səhvlikləri qarışdırır? Çünki bunların hər ikisinin ifadə vasitələri vurdu eynidir. Yəni çox yaxındır, çox oxşar nümunələrlə ifadə olunur. Sadəcə yadınızda saxlamalısınız ki, iş və hərəkət əlamətin səbəbi məsələsi var. Bir də ki, qarşımıza qoyduğumuz məqsəd məsələsi var. Əgər ki, belə deyim mən sizə, iş xəbərdəki işdən əvvəl baş verirsə, deməli xəbərdən əvvəl baş verirsə, xəbərdəki işdən əvvəl bu olacaqdır, uşaqlar, səbəb. Buraya yazıram, səbəb. İş xəbərdən sonraya aiddir. Burada yazaq məqsəd. Məqsəd. Aha, iş xəbərdəki hərəkətdən sonraya aiddir. Xəbərdəki işdən sonraya aiddir. Eyni zamanda, məsələn, çıxışlı halda olur səbəb səhvlikləri. Əsasən yönlü halda olur məqsəd səhvliyi. Məsələn, deyirəm ki, soyuqdan titrəyirdi. Niyə? Nə səbəbə titrəyirmiş? Yəni, soyuq imiş ona görə. Bir də deyirəm ki, 2 yazaq bura, oxumağa getdi. Nə məqsədlə getdi? Niyə getdi? Oxumağa. Artıq gördünüz, məqsədlə ifadə olundu. Sonra, səbəbdə biz nə görürük? Fe'li sifət tərkibi. Sifət, bir də üstə gəlirəm belə, tərkibi. Yəni, bu şəkildə düşünəndə ikisi də ola bilər. Burada isə nə olacaq ən çox? Məstər tərkibləri. Məstər tərkibi. Demək, bu nümunələrlə fərqləndirmək mümkündür. Birinci dediyimiz kimi, nə səbəblə sualını veririk. İkinci nümunəyə isə nə məqsədlə sualını veririk. Yəni, xəbərdəki işdən əvvəl olub, biz nəticəsini görürüksə, bu səbəbdir. Xəbərdəki işdən sonraya aiddirsə və bizim gələcəkdə görəcəyimiz bir şeyə aiddirsə, bu məqsəddir. Çıxışlı halla ifadə olunursa, səbəbdir. Əgər yönlü halla ifadə olunursa, məqsəddir. Məstər tərkibləri varsa, məqsədə götürəcəksiniz. Amma fe'li sifət tərkibləri varsa, bunu isə səbəbə aid edirsiniz, gedir. Eyni zamanda uşaqlar, səbəbdə biz hansı sözləri görə bilərik? Üstündə, sayəsində, nəticəsində, üzündən, ucundan, amma məqsəddə hansı sözlərimizi görəcəyik biz? Yolunda, uğrunda, naminə, bu kimi ifadələri görə bilərik. Qısaca yekunlaşdırıram. İş bizim qarşımıza qoyduğumuz bir məqsəddirsə, nə məqsədlə sualını veririksə, burada siz görürsünüz nəyi? Məqsəd səhvliyini. Əgər iş artıq baş verib və biz onun nəticəsindən qarşılaşmışıqsa, burada sizə siz səbəb səhvliklərinin olduğunu şahid olursunuz. Yəqin ki, bu ifadə də bizim yadımızda qaldı. Daha sonra, burada cümlə üzvləri ilə bağlı vacib başqa məqam hansı idi? Bir də vacib bir məqam var, onu da sizin üçün xatırladım, uşaqlar. Məsələn, belə deyək də sizə. Bu dönə-dönə ifadəsinin işlənmə məqamına. Bunu siz bir zərfdə keçmişsiniz, bir fe'li bağlamada keçmişsiniz. Yəni, onun zərflik kimi işlənməsində də özünə məxsusluq var. Məsələn, deyirəm ki, müəllim bunları dönə-dönə təkrarladı. Müəllim burada zərfdir uşaqlar. Zərfdir və biz bunu nə kimi götürəcəyik? Bunu kəmiyyət zərfliyi kimi götürürük. Nə qədər təkrarlayıb? Bir də uşaqlar, başqa bir nümunə deyirəm. Deyirəm ki, maşın dönə-dönə gəldi. Bu artıq fe'li bağlamaydı. Dönə-dönə gəldi. Aha. Hər ikisində zərflikdir, yəni altından xəttlərini çəkək. Dalğalıdır, biraz tələsikdir deyə pis çəkdim. Deməli, maşın dönə-dönə gəldi deyəndə siz artıq deyirsiniz ki, onun tərzini bildirdi. Tərzini. Yəni, bu məqamları həmişə ağlınızda saxlayın. Həmişə bu məqamlar bizim qarşımıza çıxa bilər. Müəllim dönə-dönə təkrarladı. İfadə vasitəsi nədir deyirsiniz? Zərflə ifadə olunub. Kəmiyyət zərfliyi olacaqdır. Maşın dönə-dönə gəldi. Dönərək gəldi. Fe'li bağlamayla ifadə olundu. Nə kimi çıxış edəcəkdir?
tərzi hərəkət zəifliyi kimi çıxış edəcək. Yəni maşın nə tərzdə gəldi, maşın necə gəldi, bu kimi suallara cavab verir. Bir də sonuncu bir dənə yekun məqama da toxunaq, bununla da fikirlərimizi yekunlaşdıraq uşaqlar. O hansı məqamdır? Gəlin ona da diqqətlə baxaq. Bu da çox sözündən bağlıdır. Biz keçmişik çox sözünü harda? Ədadda keçmişik, sifətdə keçmişik, zərfdə keçmişik. İndi gəlin baxaq. Deyirəm ki, çox kitab. Çoxun ifadə vasitəsi nədir? Təyin. Nə kimi ifadə olunub təyin? Çox danışdı. Burada nədir uşaqlar? Miqdar zərfliyi olur. Yəni nə qədər danışıb, danışmağının nə qədər olduğunu bildirdi, çox olduğunu bildirdi. Bir də deyirəm ki, çox gözəldir. Onu da qeyd edeyim ki, bu təkcə çox sözünə aiddir. Digərlərinə aid eləmirsiniz. Məsələn, xeyliyə falan aid eləməyin bunu. Bu təkcə çox sözündən bağlı olan bir qaydadır. Çox gözəldir. Biz bilirik ki, çoxu biz harda keçmişik? Ədadda. Ədadlar nə idi? Özündən sonra sifət tələb edirdi. Gözəldir. Çox gözəldir. Deməli, bu sifətin mənasını daha da qüvvətləndirir. Burada artıq siz ona nə təyin, nə zərflik kimi yox, siz buna nə kimi yanaşırsınız? Ədad kimi yanaşırsınız. Yəni bu qaydada bizim yadımızda qalsın. Özündən sonra sifət gəldiyinə görə çoxaltma dərəcəsinə əmələ gətirir və burada çıxış edir ədad kimi. Və cümlə üzvüdürmü? Deyirsiniz, xeyr, cümlə üzvü deyil. Ümid edirəm ki, bunların hər birini başa düşdünüz. Sağ olun uşaqlar.